Cəmiyyətdə belə bir insanlarla qarşılaşırıq. Əlimdən gələnin ən yaxşısını etdim. Saçımı süpürgə elədim. Çox çalışdım. Valla Allaha and olsun, bütün canımı, qanımı ortaya qoydum. Amma alınmadı. Axı, niyə də niyə? Baxın, mənim əzizlərim, əgər bir şey alınmırsa, ya sənin istifadə etdiyin metod ona uyğun deyil və yaxud da doğru deyil və yaxud da köhnəlmişdir. Yəni, artıq işə yaramır. Ya sən bir şeyi zamanında eləmirsən, ya bir şeyi doğru yerdə eləmirsən və doğru şərtlər altında eləmirsən və ən əsası isə o şeyi doğru qaydalarla, addımlarla, sıralamalarla, strategiyalarla, taktikalarla eləmirsən və o sahədə səndə bilik və bacarıq formalaşmayıbdır və ya yarımçıq formalaşıb və yaxud da sən yanlışda ustalaşmısan. İnsan çünki doğruda ustalaşdığı kimi yanlışda da ustalaşa bilər. Və digər bir başqa səbəb də sənin fiziki, psixoloji, sağlamlıq imkanların məhduddur və buna imkan vermir. Və bir başqa səbəb də səndən asılı olmayan təbii səbəblər var. Deyək ki, iqtisadiyyat çöküldü, dollar qalxıbdı, qlobal istiləşmə var və yaxud da sən əslində təbiətin qanunlarına zid gedirsən. Yəni, sən biliklə inanc arasında olan fərqi ayırt eləyə bilmirsən. Yəni, çünki düzdür, inanc da insana lazımdır ki, məsəl üçün, inanc nəyə görə lazımdır? Yəni, mən ümid eləyirəm ki, mən bunu bacaracam, tapacam. Mən ümid eləyirəm ki, ən doğrunu doğru şəkildə eləməyi öyrənəcəm. Yəni, bu inanc olanda faydalıdır. Amma sən yanlış şeylərə inanmağa başlayanda ki, hansı ki, o inancların kökü demək olar ki, yoxdur, sənin öz zehnivin, xəyalıvın məhsuludur, təbiətin qanunlarından uyuşmur, o zaman da nədir? Sən illüziya aləmində yaşadığına görə bu alınmır. Məsələn, iki nəfər insan boğulur. Boğulanın biri üzgüçüdür, biri də nədir? Üzə bilməyən adamdır, ümumiyyətlə, üzməkdən başı çıxmayan adamdır. Üzgüçü əlindən gələnin ən yaxşısını eləyəndə öz imkanlarından xilas ola bilir. Amma əksinə, üzə bilməyən adam, əksinə əlindən gələnin ən yaxşısını elədikcə özünü bir qədər də batırır. Yəni, saydıqlarım şeylər yerli yerində deyilsə, sənin əlindən gələnin elədiyin ən yaxşısı əksinə səni daha da geriyə çəkir. Başa düşürsünüzmü? Yəni, hər əlindən gələnin ən yaxşısını eləmək o demək deyil ki, sən doğru pozisiyadasan. Diqqətinizə görə minnətdaram. Sağ olun.